Salam qızlar, bugün sizə evdə olan əlişlərimi göstərmək istəyirəm. Hansı ki, elə adamlar var, çox düzətmişəm, tanışlar, qohumlar, onlar məndə deyil, onlarda da, amma özümdə olanlar bunlardır. Evdə olanları çıxartdım, yadımdan çıxan olub olmayıb bilmirəm, üzdə olanlar bunlardır, istədim ki, bunları göstərim. Bu, keçən dəfə göstərdiyim, aslında bu belədir. Keçən dəfə göstərdiyimdə qapı üçün asılqan demişdim. Bu qapıdan asıram bunu, baş hərflərimiz olan. Bu gördüyünüz karotkaları otel maşının arxasına düzeltmiştim. Maşının arxası için olur, maşın açık olur. Sonra arxada da belə kutular olur. Bir de maşının arxasından da Casimir yazılır, dəmirlər asılır. Bu kutunu bioksiya şampunun karotkasından düzeltmişim. Ama çoxdanından kalıb diye bəzi qaşları düşüb düzeltiş edememişim. Təxmini göstereceğim size, necə eləmişim. Belə gəlinciklər koymuştum. Kızıl qabı ilə məyə var bunu. Mən içərisində lazımsız şeyler koymuşam. Üstünü belə bu materiallar ütmüşam. Bu zərli materiallar. Sonra da üstünə belə metra boy görürsünüz. Necədir? Vurmuşam. Üstündən də belə başlar düzeltmişam. Bura bir dəmir koymuşam. Açmaq üçün, açılmaq üçün. Qapağına da belə güzgü koymuşam. Belə görsənir. Bunu lap çoxdan düzeltmişam. Neçə illər bundan əvvəl. Bir yəqin ki 5 il bundan əvvəl diskin qabını sadəcə edə bilə düzeltmişəm. Üstündə də bu yazı pozmaq üçün olur, ağrı edə rüçkalar. Onunla vurmuşam. Bu bəylə gəlin bizim toydan qalıb. Bizə biraz yalan günə qalıb. Bu bəyrum kasıdır. Bu da gəlin. Altını da belə tüldən eləmişəm üstündə. Altını tüldən eləmişəm üstündə də belə tüldən eləmişəm. Bu bəyi metrələmə bu formada və açıqdan göstərəcəm. Belə. Var qara rəngdə. Onun eləyirsən asandır. Bura ağ link. Buradan da 2 dənə qaş metrələmə, 3 dənə də belə. Bir var. Bu gəlini tatı kimi eləmişəm. Əslində bundan da gözəl eləmək olar. Qeyd edim ki, qızlar, burada olan güllər ki var. Bunları linkdən düzeltmişəm. İnşallah bunları gələcək günlərdə göstərirəm sizə. Sizlərə necə eləmişəm bu linkləri, gülləri. Bunu istifadə edəməmişəm. Arada belə bekar olanda ürəyim açılır mən belə işlər görəndə. Bu saat qabıdır. Kiməsə hədiyyə eləyərəm deyə. Nə vaxtsa saat alanda onun üçün düzəltmişəm. Evdə də, elə evdə qalıb. Adi belə məxmər saat qabıdır. Düzəltmişəm. Qabılarına da belə metrələməm. Qaş düzmüşəm. Bu əslində qaş deyil, amma çox qaş oxşuyur. Yəni də bahalı bir şey deyil bu. Üstündəki mirvarilər, çox qəşəng mirvarilərdir bu mirvarilər. Alanda məsləhət görürəm ki, ümumi bu mirvarilərdən alasız bunlar. Əsl mirvari yaxşıyır. Sonra burada zajqalkadır bu. Bunu neçə illər əvvəl yoldaşıma düzəltmişdim. Neçə il əvvəl, çoxdandan. Atırıb, yəni ilk əl işlərimdəndir bu mənim. Yəqin ki, ilk əl işlərimin biridir yəni. Onda yəni belə işlərlə məşğul deyildim. Oturmuşdum evdə yəni istədim hədiyyə düzəldim. Belə bir fı yazmışam. Buranı da zərlən eləmişdim. O çoxdandan qalıb bu. Saxlayıram xatirə kimi. Bunu da çoxdan eləmişəm. Bu mənasız bir şeydi amma internetdə görmüşdüm. Dedim düzəldim. Sabundur bu. Sabunu belə düzəldirsən. Bu ağ sabun olsa və yaxud roz rəngi olsa daha yaxşı olar. İndi yaşıl sabun var idi ondan eləmişdim. Salafanda fikirsən, balaca hədiyədir də uşaqlara filan belə hədiyə vermək üçün. Sadəcə bunu iğnələrlə eləmişəm, bu hicab iğnələri ilə düzətmişəm. Sonra burada prinsipini göstərim, mən bunu çox xoşlayıram. Ən xoşladığımdır demək olar ki, bu mənim. Bura kislərimi qoyuram, makyaj kislərimi qoyuram. Prinsipini göstərim, bu güzgüdür. Bunları özüm üçün düzətmişəm. Yəni əl güzgüsüdür. Görürsünüz necədir? Başlardan düzmüşəm. Sumkaya qoymağa, belə, əldə gəzdirməyə çox yaxşıdır. Bunu elə bunun içərisində qoyuram, lazım olanda götürürəm. Bu da mənim qabımı götürüm, rahat göstərəm. Bu da makyaj kislərimi qoymaq üçün özümə düzətmişəm. Bunu çox xoşlayıram həqiqətən də. Özüm üçün düzdür, bunu əziyyətlə düzətmişəm. Amma buna dəyər.
bir fareleri bir bir düzmüşüm bu kabın üstünde. Bu kablardan sedereyde var gül kabı da aslında bu. Sonra ise burada bu var. Bu kabronun da notu işlədən vaxtımıydı telefonun. O vaxt işlədən vaxtlarımda özüm üçün düzəltmişdim bunu da. Bunu da həmin qaşlarla düzəltmişəm mirvarilərlə. Bunların hansını istəsəz inşallah gələcəkdə sizə göstərərəm necə düzəltdiyimi. Burada bunu bekar vaxtlıq beləmişəm. Nəsə belə... Fikirləşdim ki, qardaşıma apararam yenəsə gedəndə. Bu qızıl qabı üçün fikirləşmişəm. Bunu qızıl qoyurlar içərisində. Mişqala eləmişəm belə. Güllərlə olan qaşlarla, bir də belə mişqalarla olanları çox bəyənirəm. Düzətmək istəyənlər olardı ya, yaxşı çəkirəm ki, görə bilərsiniz. Bu da verəm. Bu arxada göstərim burada. O biri videomda görmüşsünüz, bu fınını xınam üçün düzətmişəm, mirvarinin bir də orada düşüb. Bunu xınamda düzətmişdim, baş hərflərimizi. Bunu da ID kartından düzətmişəm. Üstünə də nəsə qırmızı bir parça və yaxud lint çəkib, üstünə mirvarini doluyursan. Yəni, bu da çox asan bir şeydir, çətin deyil. Burada, bu daim gedisini düzətdiyimdir. Daim gedin qapısına bunu qırılıb deyə çoxdan düzətmişəm. Geçən evi dediyim material da bu materialdır. Qapı su düzəldəndə bundan istifadə edirlər. Bu qırılıb deyə onu düzəltmək üçün getirmişəm, ona görə bizdədir. Balaca gülləri özüm düzəltmişəm, bu lentin olanları. Şöyə görə bir dənələ. Burada düzü düşdü. Bunu 2 il bundan əvvəl düzəltmişəm. Yolka düzəltmişəm bunu. Makaronla eləmişdim bunu. Əlimdə göstərəm. Makaronları kağızı düzəldirsəm, belə simiska qutusu kimi. Sonra makaronları 3 dənə bir-bir düzmüşəm. Laklamışam bu makaronları. Altına da belə lentin altı olur. Ondan qoymuşam. Çox gözəl görsənir bu yeni ildə şkafların üstündə bəzək üçün. Oysa bunu da belə kuxna salfetkaları olur. Kuxna salfetkasında bunu da bekar vaxtımda eləmişdim. Kuxna salfetkaları, qabıdır bu, kutusudur, kardonudur. Ondan düzəltmişəm, bu altındakı da kuxna salfetkasının kardonudur. Əzmişəm, yapışdırmışam. Altına da kardon qoyub, ya taxta da qoya bilərsin de. Nəsə sadə qoymağa çox yaxşıdır. Belə. Üstünə də belə məxmər parçaları olur. Geçən dəfə göstərdiyim məxmər parçalardan istifadə eləmişəm. Balaca bujiteriya qabıdır, yəni balaca əşyalarım olur, bujiteriyalar olur, bunu istifadə edirəm. Bunları da əlimlə düzəltmişəm, bir-bir yapışdırmışam bura. Bilirsiniz, hansı qablardan belə qablar olur, onlardandır. Çevirin, yaxşı baxın, bu tərəfini də beləmişəm. Arxasını heç eləməmişəm, çünki arxası görsənmir. Sadəcə bura, bir də qabağına, belə qabağına belə göstərim, görəsiz. Gəlinlik üçün düzəltdim. Bunu xanada aparırlar. Sonra toyda da yanımdaydı. Gəlinlik üçün düzəltmişəm. Bu üzərliydi. Şimdi üzərliklərin bəziləri istifadə olunub. Çox istifadə olunub. Yarım çox görsənə bilər. Bu isə annem gəlinlik güzgümdür. Bu güzgünü almışdım, xoşuma gəlmişdi almışdım. Üstündən qaşlar düzmüşəm, bu tərəfə yenilə baxırsınız. Görərsiniz, bir də buradan güllər düzmüşəm. Qaşla, kəpənək qaşlarla güllər düzmüşəm.
kapının arkasında bezemiştim. Ben bilen bitebilirim. Peki. Arkasında mı bezemiştim? Çünkü niye arkasını bezemiştim? Çünkü kendisi donla koyanda size yüzü düşür. Bunun arkası cemaate düşür de yani. Ona göre arkasını yani göz alınmağına üstünlüğü vermişim. Sonra ona uygun bilen. Göstereyim. Şamdanlar çekmiştim ama öyle. Bu şam biraz eğridi. Bunu özünde fikrimize beğenmiştim. Buna görsüz gelin formasını denemişim sanki. Bunlar yapıştırma kaşlardı. Almışım bunu yapıştırmışım buram. Burada da ayrı kaşlar koymuşum. Bunu da gülünü görsüz köşe. Yani gözgünü. Gözgünün gülünü denemişim. Eyni olsun diye gözgünün gülünü denemişim. Bunun da arkası görsenir diye. Çünkü koyanda görsüz de arkası görsenir gelinle de işte onda. Ona göre fırınlığını arkasına vurmuşum ki arkadan görsensin. Bu düzgü ile özü eğilip bilmiyorum niye eğilip ama düz düzeltmişim değil mi? Düzgü değilmiş ondan. Bir de aynı bunlara uygun özüme el gülü düzeltmişim. Şimdi onu da göstereceğim. Yaxşı size bakarsın. Ben toyda... Ben bunu göstereyim. Bunun renkleri bileydi. Ayakkabımın lentinden oldu. Aynı. Burada bir tane bu görsüz. Güzgüdeki kaşdan vurmuşam. Bunu da təbii güllərə oxşayan güllərdən yığmışam. Eyni təbii gül oxşasın deyə, həm də həmişə qalsın deyə istəmirəm gülsə olsun. Ona görə təbii güllərdən üstünlüyü verməmişam. Belə gəlinliyimin materialı kimi burdan görsünüz. Qulpunu belə eləmişam. Məncə bu subay qızlara, evlənəcək olan qızlara da bir fikir olar. Burdan kaşlar vurmuşam. Hə, onu deyirdim. Mən gəlinliyimin ayakkabım mənim kətaydı. Kablok giyməmişdim. İndi onların da şəklini qalıbsa daxil eləyərəm sizdən. Kartladım. Ora daxil eləyərəm, baxarsın. Gəlinliyim kətaydı ama eyni bu kimi idi. Bu cür rozluydu. Özümə kətab zətmişdim gəlinliyidə. Kablokda rahat olmuram deyə. Ona görə eyni bunun güllərindən, güzgünün güllərindən o cür rozluğa ayrı eləmişdim. Son olaraq da geçen defa düzelttiğim budur. Bunu hala vermemişim. Bunu tezir düzeltmişim. Vermemişim. Bunu xalam kızı için düzeltmişim. Hala ki yani aklıma gelen evde göz qabağımda olanlar bunlardı. Başka xalam kızları için xalam için falan düzelttiklerim var. Onlar da çok gözeldiler. İnşallah vaxt olsa onları da göstereceğim. İndi eğer şekillere bakacağım. Şekillerden kalmış olsa size göstereceğim o toyda olan gəlinliyimin arkasında gül eləmişdim. Burada toyda olan şekillerden kalsa yaşalı olarak daxil eləməyə çalışacağım ki siz de baxasınız. Videomu beğenseniz, hoşunuza gəlsə abone olmağı unutmayın, beğenmeyi unutmayın. Orada balaca kiçik zil səsinə basmağı da unutmayın ki yeniden paylaşacağım, haberiniz olsun. Hələlik görüşünə dək inşallah başka videolarda görüşmək üzere.